Salam əziz 8-ci sinif şagirdləri. Bugünkü video dərsimizdə səhifə 140-ın 140-da düzbucaqlı üçbucaqların oxşarlığı mövzusunu izah edəcəm. Bu nədir? Düzbucaqlı üçbucaqda oxşarlıq nə deməkdir? Bir düzbucaqlı üçbucaq çəkək. Bura düzbucaq təpəsi olsun. Düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilmiş hündürlük, bax, düzbucaq təpəsindən çəkilmiş o deməkdir ki, yəni 90 dərəcədən aşağı endirilsin və bilirsiniz ki, sizə demişdim əvvəlki video dərslərimizdə, hündürlük çəkildiyi nöqtədən çəkiləcəyi tərəfə düz perpendikulyar endirilir. Onda biz buna hündürlük deyirik. Bura olsun C, A, B və D. C, D nədir? C, D düz xətti. A, B düz xəttinə perpendikulyar. Bax, perpendikulyarın işarəsi. Perpendikulyar endirilir. Əgər bu düzbucaqlı üçbucaqdırsa, görürük ki, düzbucaqlı üçbucaqdır. Çünki 90 dərəcəsi var. Düzbucaqlı üçbucaqda 90 dərəcədən hündürlük çıxıbsa, bax, bu hündürlükdür, çünki bizim işarəsini qoymuşuq. Hündürlükdən hündürlük, 90 dərəcədən hündürlük endirilib. Onda bu hündürlük, bu düzbucaqlı üçbucağı iki oxşar kongruent üçbucağı ayırır. Yəni, iki bərabər üçbucağı ayırır. ADC və CDB üçbucaqlarını ayırır. Yəni, burada üçbucaq ABC oxşardır üçbucaq ACD-yə, ACD-yə. Bu da oxşardır CDB-yə. Üçbucaq CDB-yə oxşar üçbucaqla ayrılmış olacaqdır. Düzbucaqlı üçbucağın bəzi xassələri var. Mən onları izah etmək istəyirəm sizə. Baxın, bir düzbucaqlı üçbucaq çəkirəm. Düzbucaqlı üçbucaqda bura düzbucaq təpəsidir. Düzbucaq təpəsindən endirilmiş hündürlükdür. Məsələn, olsun elə A, C, B deyim. Burada əgər bucaq C 90 dərəcəyə bərabərdirsə, onda bu hündürlükdürsə, C deyim, C, D hündürlükdür, hündürlük. C, D hündürlükdürsə, biz bunu bir haşla işarə edək. Bu AB parçasını CD iki hissəyə ayırıb. Bərabər hissələrdir, fərqli hissələrdir. Birinə M deyim, birinə N deyim. Onda bizim hündürlüyümüz H kvadratı bərabər olacaq. M vurulsun N-ə. Bu düzsüzləri yaxşı-yaxşı öyrən. Baxın, düzbucaqlı üçbucaqda düz bucaq təpəsindən hipotenuza hündürlük endirilibsə, hündürlüyün kvadratı bərabər olacaq hipotenuzun bölündüyü parçaların hasilinə. Sonra bura bizim AB tərəfimiz olsun C hipotenuzu, bura olsun B bucağı ilə üzbəüz olsun B tərəfi, A bucağı ilə üzbəüz olsun A tərəfi. Onda bizim A tərəfimiz bərabər olacaq. Yəni A-nın kvadratı deyim. A-nın kvadratı bərabər olacaq. Bu katetlərdir, düzdürmü? Bu da hipotenuz aşağıdakı. Katetin kvadratı bərabər olacaq. Katetə uyğun tərəf hansıdır? C-dir. C vurulsun. Uyğun tərəf N-dir. Baxışın uşaqlar, yəni bölündüyü parça. N vurulsun. M üstə gəl N-ə. M üstə gəl N-ə. Yəni N vurulsun. M üstə gəl N nəyi verirdi sənə? C-ni verirdi. M üstə gəl N sənə AB-nin özünü verirdi. Hipotenuzu verirdi. Yəni AB-nin özü də C-yə bərabərdir. Vurulsun C-yə. Sonra digər katetimiz isə bu katetin bu proyeksiyasıdır. Bu proyeksiyasına vurulur. Yəni bizim B-miz B kvadratı bərabər olacaq. Bu uyğun tərəf M-dir. M vurulsun. Yenə də C-nin özü, yəni M üstə gəl N. Ya da bunu belə yaza bilərəm. M vurulsun C-yə. Sonra burada başqa nə deyə bilərik? 1 böl H kvadratı bərabərdir. 1 böl H kvadratı bərabərdir. 1 böl B kvadratı üstə gəl 1 böl A kvadratına. Demək ki, bizim hündürlüyümüz 1 böl hündürlüyün kvadratı bərabər olacaq. 1 böl bir katet, 1 böl digər katetin kvadratları cəmi. Sonra burada deyə bilərik ki, katetlərin nisbəti, B-nin A-ya nisbəti, B-nin A-ya nisbəti bərabər olmuş olacaq M-in N-ə nisbətinə. M-in N-ə nisbətinə bunları yaxşı-yaxşı əzbərləyin. Demək, B-nin A-ya nisbəti M-in N-ə nisbətinə bərabər olmuş olacaqdır.
Həmin gəlin sizin kitabınızda çalışmalara baxaq və burada həndəsi ortadan danışılır. Baxın, həndəsi orta nədir? Həndəsi orta elə mənim sizə verdiyim o düsturdur. Fikir verin, mən sizə burada nə dedim? Dedim ki, H kvadratı bərabərdir ayırdığı parçaların hasili, yəni M vur N. Həndəsi orta burada budur. Həndəsi ortada sizə deyir ki, AD-nin CD-yə, AD-nin CD-yə nisbəti bərabərdir CD-nin DB-yə nisbətinə. Baxın, yəni M-in H-a nisbəti, M-in H-a nisbəti bərabərdir H-ın N-ə nisbətinə. H-ın M-in H-a nisbəti bu H-dır. H-ın N-ə nisbətinə bərabərdir. Baxın, bu M-in H-a nisbəti H-ın N-ə nisbətinə bərabərdir. Burada da bizdə nə olacaq? H kvadratı bərabər olmuş olacaq. H-ı aşağı vuranda H kvadratı bərabər olmuş olacaq. N vurulsun. N. Gördünüz mü? Həndəsi orta da bu deməkdir. Həndəsi orta, yəni çox sadədir. Həndəsi orta iki ədədi bir-birinə, neçə ədəd veribsə, o ədədləri bir-birinə vurub. Məsələn, iki dənədirsə, onda onu kvadratdan çıxardıb H-ın özünə tapacaqsınız. H bərabər nəyə? Kök altında M vur, N-ə bərabər olmuş olacaqdır. Gəlin çalışmaların izahına baxaq. Məsələn, 1-də. Nömrə 1. Aşağıdakı ədədləri cütlüyücü həndəsi ortanı tapın. Həndəsi ortanı nə deməkdir? Məsələn, bir H kvadratı götürəm. Fərq yoxdur, bir hərf olsun. A kvadrat, B kvadrat olsun. Həndəsi orta H ilə götürəm. H kvadratı bərabərdir. 9 vur 16. Yəni, H bərabərdir. Bu kvadratı ləğv etmək lazımdır axı. Həndəsi orta sadəcə H-dır. H kvadratı deyil. Yəni, kvadratsız bir ədəddir. Onda kvadratı ləğv etmək üçün bunu kökün altına salıb 9 vur 16 yazmalıyam. O da bərabərdir. 9-dan bayra neçə çıxar? 3 çıxar. 16-dan bayra neçə çıxar? 4 çıxar. 3-ü 4-ə vuranda edəcək 10. 3-ü 4-ə vuranda edəcək 12. Həqiqədən 9-u 16-ya vuranda 144 edir. 144-dən də elə 12 çıxır. İndi ikincisinə baxsaq. H kvadratı bərabərdir 4 vur 9. Kök altı H kvadratını idi. Onda H-ı yazaq. H bərabərdir kök altında 4 vur 9. O da bərabərdir. 4-dən neçə çıxır? 2. 9-dan neçə çıxır? 3. O da eləyir. 3 dəfə üçün 6. Həqiqətən də elə 4 9-a vursaydı 36. 36-dan elə kökdən 6 çıxacaqdır. İndi baxaq 3-cüyə. H bərabərdir kök altında 12 vur 48-ə. O da bərabərdir. Bunu baxın, kökdən çıxartmağın ən asan yolunu deyim. 12-ni parçalayın. 6 vur 2 kimi yazın. 48-i də 6 vur 8 kimi yazmaq olar. Baxın, 6 vur 8 kimi yazmaq olar. Bərabərdir. 6 vur 6-ya eləyir 36. 2-ni vur 8-ə eləyir 16. Düzdürmü? 36-dan da bayra çıxan ədəd var. 6-dan da, 16-dan da çıxan var. Yəni, 36-da nəyinsə kvadratıdır. 16-da nəyinsə kvadratıdır. 36, 6-nın kvadratıdır. 16, 4-ün kvadratıdır. 6 dəfə 4-ün də edəcək 24. İndi baxaq 4-cüyə. 6, 12. H bərabərdir kök altında 6 vur 12. O da bərabərdir. Kök altında 6 vur 12-ni parçalayıb 6 vur 2 kimi yaza bilərəm. 6 vur 6 36 vur 2-dir. Bərabərdir. 36-dan bayra neçə çıxacaq? Bilirsiniz ki, 2 eyni ədədin hasili olmalıdır. 36-dan 6 çıxacaq, çünki 6 vur 6 36 eləyir. Amma kök altı 2-dən heç nə çıxmadığına görə qalacaq kökün altında. Digər ədədimiz 15-dən 20-dir. Kök altında H bərabərdir 15 vur 20 bərabərdir. 15-i 3 vur 5 vurulsun. 20-ni isə 5 vur 4 şəklində yazaram. Bu da bərabərdir. Kökdən nələr çıxırsa yazıram. Bax, kökün altında 2 eyni ədəd varsa, o 2 dənədən biri bayra çıxacaq, digəri isə itəcək. Kökün altında itəcək. Çünki 5 vur 5, 25-dirsə, 25-dən 5 çıxacaq. Kökün içində heç nə qalmayacaq. Sonra 4-dən. 4-dən bayra neçə çıxacaq? 2 çıxacaq. Amma 3-dən kök bayra heçə çıxmayacaq. Çünki 3 irrasional ədəddir. Kökü olmayan ədəddir. Elə qalacaq kökün altında. O da eləyəcək. 5-i 2-yə vuranda 10, kök altında 3 olmuş olacaqdır. Keçək indi növbəti səhifə 141-ə. Çalışma 2-də görək nədir? ADS və CDB oxşarlığından səhifə 140-da teoremi isbat edə deyir. Teoremə baxaq.
Aha, deyir ki, burada düzbucaqlı üçbucağın düzbucaq təpəsindən hipotenuza çəkilmiş hündürlüyü üç bucağı özünə oxşar iki üçbucağa ayırır və bizə də bunun isbatını istəyir. Baxaq, nömrə 2-nin isbatını edəcəm. Uşaqlar diqqətlə izləyin siz də. Baxın, buna təklif verək, isbat verək. Təklif. Burada da olsun əsası. Əsas. Kitabı götürürəm. Bizə bir üç bucaq vermişdi. Bu şəkildə düz bucaqlı üç bucağı idi. Düz bucaq təpəsindən hündürlük endirilmişdi. Burası S idi, A, D, B idi. Demək, birinci yazaq ki, verilib üç bucaq A, B, S. Bucaq S 90 dərəcədir. Bu verilir bizdən. Bu 1-ə yazıram ki, verilir. Əsas nədir? Bunun əsası odur ki, verilib. 2-də nədir? 2-də bir də bura qeydimizi yazaq ki, CD perpendikulyardır A, B-yə. 1-ə bunu qeyd edək. Keçək 2-yə. Bucaq A demək B, S, D-yə. Bucaq A konqruentdir. S yox. B bura. Bax bura alfa desəm, bura da alfa deyəcəm. Bir alfa deyəcəm. Demək B S D. B bucaq B S D. Nəyə görə uşaqlar? Bura alfa deyiriksə, onda belə deyək də. Bura beta deyəcəm. Sonda burada nədir? Betadır. Bura 90 dərəcədirsə, burada 90 dərəcədir. 2-3 bucaqçın bucaqları uyğunlaşdırmaya çalışıram. Niyə bura alfa, bura alfa, bura beta, bura beta eyni adlar demədim? Çünki bizdə endirilən bu hündürlük 90 dərəcəli. Yəni 90 dərəcədən 90 dərəcəli bucaqdan endirilən, aşağı endirilən hündürlük bizə bu hündürlükdür. Tənbələn deyil ki. Tənbələn olsaydı bucağı tən yarıya bölərdi. Bura alfadırsa bura da alfa olardı. Amma bizə tənbələn deyil axı bu. Hündürlükdür. Fərqli bucaqlara bölüb. Biri alfadır, biri betadır. Onu bura alfadırsa burada beta olmuş olacaq. 90'da burada 90'dı. Deyir ki, uyğun tərəfləri perpendikulyar bucaqlar olduğuna görə. Buraya yazırsınız ki, uyğun. Uyğun tərəfləri perpendikulyar bucaqlar. Uyğun tərəflər perpendikulyar bucaqlar. İndi baxaq üçüncüyə. Deyirik ki, bucaq ASD oxşardır. Üç bucaq A yox. SB D-yə oxşardır. Üç bucaq A, B, S-yə. Nəyə görə bunların bir-birinə oxşar olduğunu deyirik? Bucaq-bucaq əlamətinə görə. Bucaq-bucaq əlaməti nə idi? Uşaqlar, keçən video dərslərimizə demişdim. Demişdim ki, bir üç bucağın iki bucağı uyğun olaraq diğer üç bucağın iki bucağına oxşardırsa, onda bu üç bucaqla kongruentdirsə, onda bu üç bucaqlar oxşardır. Yəni, bir üç bucağın iki bucağı uyğun olaraq diğer üç bucağın iki bucağına kongruentdirsə, onda bu üç bucaqlar oxşar olmuş olacaqdır. Teoremi bu şəkildə ispat edə bilərik. Sonra uşaqlar deyir ki, ikincidə nəticəni üçbucaq ABC oxşardır ACD və ya ABC oxşardır CBD olduğuna görə uyğun tərəflərin nisbətlərinin bərabərliyini yazmaqla isbat edin. Gəlin edək. Baxın uşaqlar, düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən endirilən hündürlük hipotenuza endirilən çəkilmiş hündürlüyün uzunluğu hipotenuzun üzərində, bax bu hündürlük gəlib bura endirilib, bu hipotenuza endirilib, düzdürmü? Hipotenuzun üzərində bu hündürlüyün ayırdığı parçaların nisbətləri olur. Baxın, iki parçaya ayırdı. Bu parçaların, demək bizim bu H hündürlüyümüz, bu parçaların həndəsi ortasına bərabər olacaq. Həndəsi ortada nə idi? H bərabərdir kök altında. Bura M, bura N-dirsə, həndəsi orta həmin ədəd bərabərdir kök altında həmin ədədlərin hasilə. M vur N-ə. Bu qədər. İndi biz bunu isbat etməliyik. Gəlin isbat edək.
Bunları işarə eləyək əvvəlcə. Məsələn, C olsun, A olsun, B, burada olsun, D. Bizə deyir ki, AD-nin H-a nisbəti, AD-nin H, yəni CD-yə, CD nisbəti bərabərdir CD-nin BD-yə nisbəti, BD nisbəti. Burdan da CD kvadratı bərabərdir AD vur BD-yə. Gördüyünüz kimi CD belə vuranda CD-nin kvadratı edir AD vur BD-yə. CD də bərabər kök altında AD vur BD-yə. Sonra bunu indi təklif verək, təklif. Burdan da əsasını yazaq, əsas. Burada deyə bilərik, 3 bucaq ADS təklif verilib ki, 3 bucaq CDB-yə nədir? Oxşardır. Bizə deyir ki, AD-nin CD nisbəti, AD-nin AD, bax bu parçanın hipotenuz 2 yerə bölündə axı, birinci, ikinci hissə, birinci hissənin hündürlüyə nisbəti, yəni CD nisbəti bərabərdir. Hündürlüyün ikinci hissəyə nisbətinə, ikinci hissəmizə DB. Bunu nəyə görə yaza bilərik? Bunun əsasını verir ki, teoremin hökmünə görə, bizə teorem vermişdi, axı teoremdə demişdi ki, düz bucaqlı üç bucaqda düz bucaq təpəsindən hipotenuza çəkilmiş hündürlük üç bucağı özünə oxşar iki üç bucağı ayırır. Bu teoremin hökmünə görə uyğun tərəflərin nisbəti İspat olmuş olundu. Teoremin hökmünə görə. Çünki bizdə bura beta idisa, bura alfa idi. Bura alfa idisa, bura da alfa idi. Bura beta idisa, bura da beta idi. Bura 90 idisa, bura da 90 idi. Onda bizdə nə idi? Bizə belə bir şey var idi ki, bərabər bucaqların qarşısında dayanan tərəflərin nisbəti mütənasibdir. Yəni, alfanın qarşısında dayanan CD-dirsə, burada alfanın qarşısında dayanan DB-dir. CD-nin BD-yə nisbəti. Beta qarşısında dayanan AD-dirsə, burada da beta qarşısında dayanan CD-dir. Beta-nın beta nisbəti. Yəni, bərabər bucaqların qarşısında dayanan tərəflərin nisbəti bir-birinə bərabərdir. Bu xassədən biz irəli gedərək, deyirik, teoremin hökmünə görə, yazısı burada, teoremin hökmünə görə uyğun tərəflərin nisbəti ispat olundu. Nisbəti ispat olundu. Keçən yerin növbəti 3-ə. A4 götürürüm uşaqlar. 3-də nədir? Şəkilə görə tənasibləri tamamlayın. Nömrə 3. Şəkil verilib bizə. Düz bucaqlı 3 bucaqda düz bucaq təpəsindən bir hündürlük endirilib. Bura C-dir bizə. Buradan bura, yəni hipotenuzumuz C-dir. Hipotenuz 2 C bölünüb L-lə S-ə. Bura A-dır, bura B-dir katətlərimiz. İndi birincidə deyir ki, R-in H-a nisbəti bərabərdir H-ın. Bax, bura H-dır, düzdürmü bizdə? R-in H-a nisbəti, bizdə nə demişik? Birinci hissənin hündürlüyə nisbəti bərabərdir hündürlüyün ikinci hissəyə nisbətinə. H-ın S-ə nisbəti olacaq. Bax, bunu qayda kimi yazın, əzbəliyin. Hipotenuz 2 S bölündü. Hündürlük gəldi, hipotenuzu 2 S böldü. Birinci hissənin hündürlüyə nisbəti bərabərdir hündürlüyün ikinci hissəyə nisbətinə. Burdan da H kvadratı bərabərdir RC. H da bərabərdir həndəsi ortaya gəlib çıxırıq. R vur S olmuş olacaqdır. İkinciyə baxaq. C-nin A-ya nisbəti bərabərdir A-nın nəyə nisbəti soruşur. C-nin A-ya nisbəti. C-nin A-ya nisbəti. Burada mən bayaq sizə düstur yazdım. Görüm o adı, o hara qoydum. Aha, buradadır. Mən bayaq nə yazmışdım sizə? Dərsin izahında yazdım ki, A kvadratı bərabərdir. C nə idi? Hipotenuz idi. Hipotenuz vurulsun həmin katetin proyeksiyasına. Baxın, bu katetin proyeksiyası. Baxın, N-dir. Burada A tərəfinə uyğun hansı tərəfi idi? N tərəfi idi. Düzdürmü? A tərəfinə uyğun N tərəfi idi deyə biz N vurulsun hipotenuz götürürdük. B-yə isə B bərabərdir. B-nin kvadratı bərabərdir. N vurulsun C. A-nın kvadratı bərabərdir. N vurulsun C.
B'nin kvadratı bərabərdir M vurulsun sizə. İndi bizdə A'nın kvadratı. Belə vuranda A kvadrat eləyirsə, A kvadratı bərabərdir. Bizdə A kvadratı bərabərdir. S vurulsun nə olacaq? A'ya yaxın olan hansısa onu götürürsünüz. R. Sonra 4. Bu neçənci idi uşaqlar? Bu 2-ci idi. A kvadratı bərabərdir. S, R. A bərabər kök altında S, R olmuş olacaq. Demək, 3-cüyə baxaq. 3-cüdə nədir? Nə isə bölürlər B-yə bərabərdir. B bölünsün S-yə. Baxın. B-nin S-yə nisbəti. Burada baxın. B-ni B-yə vurublarsa, B kvadratı bərabər olmalıdır. B-ni vurmalısınız. B kvadratı bərabər olmalıdır. Katetin kvadratı bərabər olmalıdır. Hipotenuz vurulsun. B-yə uyğun tərəf hansıdır? S-dir. Yəni, B kvadratı bərabərdir. S vur S olmalıdır. Demək ki, bizdə burada S çatmır. Sonra 4-cüyə baxaq. R-in nəyə nisbəti boş qoyub? Bərabərdir nəyinsə S-yə nisbəti. Baxaq. R-in nəyəsə nisbəti? Bərabərdir. S-in nəyəsə nisbəti? Bizdə R-S yazıb, düzdürmü? Yəni, biz bunları çarpaz vurduğumuz zaman R vur S əmələ gələcək. R-imiz hansıdır? R-imiz buradır. Birinci hissənin hipotenuza hasili bizə nə verirdi? A kvadratını verirdi. Onda burada A olacaq ki, A-nı A-ya vuranda eləsin A kvadratı. Birinci dərsin izahında, bax, bunları vermişdim. Burası da yerlərində MN falan vermişdim. Yəni, heç bir fərqi yoxdur rəqəmlər dəyişdikdə. 5-ciyə baxsaq, R-in H-a nisbəti bərabərdir. R-in H-a nisbəti bərabərdir H-ın S-yə nisbətinə. R-in H-a nisbəti, bax, bu birinci hissənin. Birinci hissənin, çünki hipotenuz 2S-yə bölünür də, birinci hissənin hipotenuza nisbəti bərabərdir. Baxışın, inşallah hipotenuz dedim, hündürlük deməli idim. Birinci hissənin hündürlüyü nisbəti bərabərdir hündürlüyün ikinci hissəyə nisbətinə. Buradan da həndəsi ortaya çıxacaq. H-a aşağı vuranda edəcək. H kvadratı bərabərdir R, S-yə. H də bərabərdir kök altında R, S-yə. 6-cıya baxaq. S böl B bərabərdir. S-nin B nisbəti bərabər olmuş olacaq. S-nin... S-nin B nisbəti bərabər olmuş olacaq. Bax, ikinci hissənin katetə nisbəti, burada da elə birinci hissənin buna uyğun olan katetə nisbəti bərabər olacaq. Bunun buna uyğun olan katetə nisbəti, yəni R-in A-ya olan nisbətinə. R-in A-ya olan nisbətinə bərabər olmuş olacaqdır. Baxaq, indi çalışma nömrə 4-də. Şolası, asan dərsdir, çox gözəl dərsdir. Mən həndəsədə düzbucaqlı üçbucaq mövzusunda mənim çox sevdiyim bir mövzudur. Düzbucaqlı üçbucaqda, çünki konkret bizə verir, düzsuzları məlumdur, hər bir şey məlumdur. Düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən endirilən hündürlük dedikdə, onun məsələlərini çox rahatlıqla etmək olur. Yəni, sadəcə düzsuzları öyrənsiniz, bu düzsuzlar sizə çox kömək olacaq. Test toplusunu falan işləyərkən sizə çox köməkli olacaq, yəni gələn qarşımızdakı illərdə. Çalışın bu düzsuzları yaxşı-yaxşı öyrənəsiniz. İndi baxaq 1-ciyə. Bir düzbucaqlı üçbucaq verilib. Düzbucaqlı üçbucaq düzbucaq təpəsindən hündürlük endirilib. Bura 6-dır, bura x-dir, bura 4-dür. Baxın, biz nəyi bilirik? Hündürlük h. H-ın kvadratı bərabərdir. Bura vurulsun bura. X vur 4-də. Yəni, bizdə H-ın kvadratı 36-dır. 36 bərabərdir x vurulsun 4-də. X də bərabərdir 36 bölü 4 eləyəcək 9. Demək ki, bura 9 imiş. İndi keçək 2-ciyə. Baxın, bir düzbucaqlı üçbucaqdır. Düzbucaq təpəsindən hündürlük endirilib. Hündürlüyümüz x-dir. Bizdə obşu bura 50-dir. Yəni, hipotenuzumuz bölünməyib. 50-dir. Bura 40-dır. Bura 40-dırsa, bizdən x-i istəyir. Baxın, bunu belə tapa bilərik. Bura 40-dırsa, yəni bizim buradan bura qədərimiz 40-dır. Bax, buradan bura qədər 40-dır. Ümumilikdə isə sənə 50 verib. Onda demək, bunun burası nə qədərdir?
50'nin 40'ı buradan da sağ. Demek 10'u da burada da düz, değil mi? Sen onda birinci hisse ile ikinci hisse taptın. Sen x'in neye beraber? Kök altında birinci hisse vurursun, ikinci hisse. Yani 10 vurulsun, 40 beraberdi. 400'e kök altında 400, o da beraberdi. 400'den kökten 2'den 4'ten neçe çıkar? 2, 2'den 0'dan da 1'den 0. 20. 4, yani 20'ni 20'ye vuranda 400 alacaksın. Şimdi bakalım üçüncüye. Bir düz bucaklı üç ocak verip düz bucak tepesinden hündürlük çekilip bura 21'di, bura 4'tü, bura x'ti. Aha, bunu necə tapacaksan? Bak, ben sana dersin evvelinde üsullar verdim. Dedim ki, düz bucaklı üç bucakta düz bucak tepesinden endirilen hündürlük. Hündürlük demek ki hipotenuzu iki hisseye ayırır. Ve burada katetler, bilirsiniz ki bura düz bucaklı olmamışım ki. Bura katetlerdi, düz değil mi? Katetler, katetin mesela birinci katetin kvadratı beraber olmuş olacak. Katete yakın hisse, ayrılmış hisse hansıdır? 4'tü, düz değil mi? 4 vurulsun imumilikte hipotenuzun özüne. 4 vurulsun hipotenuzun özüne kadardı. Hipotenuz iki hisseye bölünüp 21 ve 4. 21 ile 4 toplayacaksınız, eləyəcək 25. Demek x beraber olmuş olacak. Kök altında 4 vur 25. Eğer bu kvadrat ise, kvadrattan azat etmek istersinizse bunu kök altına salın. 4'ten bayra 2 çıkacak. 25'ten 5 çıkacak. Edecek 10. Oldu, bu kadar sade. Gördünüz mü inşallah? Çok sadedir. Sadece işleyip öğrenmek lazımdır. Şimdi bakaq dördüncüne. Bir düz bucaklı 3 bucaktır. Düz bucak tepesinden hipotenuzun hündürlük endirilir. Bura x'dir, bura 3'dir, bura 9'dur. Bizden x'i istəyir. Yine eyni qayda, eyni üsuldur. Heç bir fərqi yoxdur. Düz bucaklı 3 bucaqda düz bucak tepesinden, düz bucak tepesinden hipotenuza hündürlük endirilibsə, katetin kvadratı beraber olacak. Bu da kvadratı unutmayın. Bərabər olmuş olacaq. Bu katete yaxın tərəf hansıdır? 3'dür. Vurursan o 3'ü ümumilikdə hipotenuzun özünə. Hipotenuzun da nədir? 3 ilə 9'un cəmidir. Çünki 2 hissəyə bölünür. Baxın, bura 3, bura 9'da eləyir 12. Bərabərdir. 3'ü 12'ye vuranda eləyəcək 36. X kvadratı 36'ya bərabərdirsə, X'in özü lazım sənə. X necəyə bərabər olacaq? 36'dan kök 6 çıxır. Yəni, eyni ədədin təkrarıdır. 36, 6 vur 6'dırsa, kök altında 36 bilsin nə deməkdir? Kök altında 6 vur 6 deməkdir. Kök altında eyni bir ədədin təkrarı olsun. Eyni bir ədədin təkrarından bunu 2 dənədirsə, biri bayra çıxacaq, birini kök özü ilə birlikdə aparacaq, heç nə qalmayacaq. Yəni, burada qalır 5-ci. Bir yenə bir düz bucaqlı 3 bucaq çəkirəm. Burada hipotenuzu endirdim. Buraya elədi x, buraya elədi 16, buraya elədi 9. Aha, biz nə dedik bayaqları? Həndəsi orta. Bizdə düz bucaqlı 3 bucaqda düz bucaq təpəsindən çəkilmiş hündürlük. Hündürlüyün kvadratı bərabər olmuş olacaq. Hipotenuzun ayrıldığı parçaların hasilinə. Hipotenuz iki parçaya ayrılıb və onların hasilinə bərabər olmuş olacaq. Bizdə kvadratdır. Bizdə x-in özü lazımsa salın kökün altından çox rahat bərabərdir. 16-dan bayra nə çıxacaq? 4. 9-dan bayra nə çıxacaq? 3. 4'ü çabıra necə? 12. X bərabərdir 12. Uşaqlar, mən bu kökdən çıxartmanı falan da bilmirəm. Sizin dərsləriniz yoxsa yetilən dərsindədir. Bilmirəm, axır bunları izah etmişəm. Uşaqlar, sizdə izah eləmişəm. Hə. Hasilin və nisbətin kvadrat kökü. Səhifə 62, 63, 64, 65, 66, 67. Bunları YouTube'da mənim kanalımda axtarış etsəniz taparsınız. Yəni, əgər bu mövzularda zəifliyiniz varsa, hər gün kanala yeni abunəçilər daxil olur. Başa düşürəm, mən belə tez-tez deyib keçəndə, bəlkə də mənim çoxdankı abunəçilərim məni izlədiklərindən bu kökdən çıxartma falan da onlar rahat edə bilirlər. Amma yeni qatılanların içərisində bu kökdən falan çıxarda bilməyənlər varsa, qayıdıb, yəni, mən əvvəldən 8-ci sinifi sentyabrdan izah edirəm də, səhifələri bayaq dedim. Həmin səhifələri axtarış versəniz, mənim kanalımı dərslərə baxsanız, oradan öyrənə bilərsiniz. Orada hamısını izah etmişəm. Mən bəzən videoları tez-tez izah etməyimin səbəbi oldu ki, yəni, o qədər şeylər təkrar olur ki, onlarda mən demiş oluram. Ona görə tez-tez keçib gedirəm. Amma şərhlərdə oxumuşdum, bilməm, hansı şagirdi yazmışdı ki, mənim tezə qatılanlar üçün yavaş-yavaş izah edin.
Uşaqlar, yəni mən hər dəfə, hər dərs izah etdikdə yenidən izah edə bilmərəm. Ona görə çalışın əvvəlki video dərslərinizə baxın. Çünki vaxta sığışmır axı mən o qədər dərinliyincə izah edim. 6 da eyni ilə bu tiplidir. İstərsiniz özünüz edərsiniz. Burada da x-in kvadratı bərabər olmuş olacaq 144 vur 25-ə. 144 vur 25-ə. O da bərabər olmuş olacaq 144-dən neçə çıxacaq? 12, 25-dən. 5. Bax, məndən qabaq sən özün bu suala cavab vermirsənsə, demək ki, sənin kvadratlar mövzusunda bir problemin var. O, çalış o mövzuları təkrarlayın. 12 vurulsun 5 bərabərdir. 60. Demək ki, bizim x-imiz 60-a bərabərdir. Uşaqlar, qaldı 5, 6, 7. Bunu da gələn videoda sizə izah edəcəm. Amma çox sadədirlər, uşaqlar. Bax, səhərdən bu işlədiyim çalışma 4-də, demək olar ki, 5, 6, 7-nin izahı ilə çalışma 4-ün içində gedir. Hər tərəflə çalışma, yəni x burada verirsə, burada verirsə, burada verirsə, nə cür verirsə onları izah etmişəm. Siz çalışın, 5, 6, 7-ni özünüz etməyə çalışın, amma mən video çəkib onları da izah edəcəm. Narahat olmayın. Uşaqlar, bu videoyu bəyəndirsəniz like etməyi və kanala abunə deyilsəniz abunə olub mənə dəstək olmağı unutmayın. Gələn video dərsimizdə görüşərik, hələlik.